Firəngiz Əlizadənin bir bəstəkar kimi yaradıcılığı çox rəngarəngdir. Mən hər konservatoriyada oxuduğum tələbəlik illərində yadımdadır ki, Firəngiz xan deməli ilk dəfə olaraq o zamanlar bütün dünyada tanış, məsələn, tanınan ama Azerbaycan'da, Sovyet ülkesinde o kadar da tanınmayan, yani ki ekspresyonizm musikisini təbliğ eden ilk bestekarımız, ilk piyanoçumuz olup ve onun konsertleri çok tez filarmoniyada sonra bizim devlet konservatoriyamızda geçirdilerdi ve hemen bu konsertlerde Firəngiz xan dünya edebiyatını, yani ki muasir musikini bizlere çatdırırdı. Yani ki onun sayesinde ben çok şeyleri o vaxt öğrenmiştim. Firəngiz xanın gelişiyle deməli, Bəstəkarlar İttifaqı Azərbaycan, həm Bakıda, həm də Azərbaycanın digər bölgələrində müxtəlif festivallar keçirir. Yəni, musiqi festivalları keçirilir. Həm bunların içində, deyərdim, parlağı, deməli, İpək Yolu Festivalıdır. İpək Yolu Festivalı özü də nə ilə əlamətlərdir, yadda qalandır? O ilə ki, hər dəfə Bakıya Firəngiz xanım dünyada tanınmış musiqiçidir. Onları her hansı ülkelerde olup o devletlerden bura musikçiler davet edilir. O ifaçıları, musikçileri götürür gelir bura hem bu festivallara. Ve bizim musikiyle yanaşı hem halkların musikçileri de, yani ki onların musikler sesleri, onların ifaçıları burada iştirak edilir. Bizim musikiyle yanaşı başka diğer halklar da seslenir. Məli, gəl ki, bu həm bizim üçün çox böyük xeyirdir, yəni ki, başqalarını dinləyirik və bir vaxt ki, televizorda oturub baxırıq və yaxud lent yazılarını da dinləyirik. Bir də var ki, əyani olaraq özlərini görürük bu adamların. Müxtəlif janrlarının gələcək inkişafı, ifaçılıq mədəniyyətinin fəlsəfi estetik istiqamətlərinin düzgün seçilməsində bir bəstəkar, təşkilatçı kimi uğurlu layihələrin reallaşması üçün öz köməyini əsirgəmdir. Tanımıram öyle bir adam ki, bu bəstəkarlar ittifadını gelip gedirlər, kimsə ondan narazı qalsın, kimsə mesela nesə desin, hamı ondan razıdır. Yani ki, neye göre? Ona göre ki, bilirsiniz insanla, insan arasında fark var. Mesela var, insan var, görəndə ki, bir tarafı görüşürler, kaçırlar. Bu xanımı görəndə kaçmak mümkün değil. Çünkü hem mehriban adamdır, hamıyla mehribancasında danışır ve ona göre hamını, ham bir defa gelen ikinci defa gelir yanına. Heç kimi de bu vaxta kadar yok sözü